Salam, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm bugün. Bu mənzil Xırdalan şəhərində yerləşir. Çox əla bir təklifdir, hörmətli kanal izləyicilərimiz. 117 kvadrat metr, qanunu 3 otaqlı mənzildir. Zəhmət olmasa videomuzu diqqətlə sonuna qədər izləyin. Videonun daxilində tam ətraflı olaraq bütün məlumatları qeyd edəcəm. Çox əla bir görünüşü, çox əla bir panoraması var. Gördüğünüz gibi birbaşa Ceyranbatan gölüne bakışı var mənzilin. Görürsünüz. Çok əla bir yerde yerleşir hakikaten. Super de bir kıymete satılır. Myanmar Azərbaycan metrosuna giden marşrut xətləri gördüğünüz bu yoldan işleyir. Tam olarak binanın karşısından. Bina kupcalı binadır. Deməli, hal-hazırda mənzilin eyvan hissəsini sizə göstərirəm. Deməli, 117 kvadrat metr hündür mərtəbəli yaşayış binasında yerləşir bu mənzil. 5-ci mərtəbədə yerləşir. Hörmətli kanal izləyicilərimiz, deməli, burada 1 kvadrat metri sırf bu mənzildə tam təmirli düşür 730 manata. Doğrudan da çox gözəl bir təklifdir. Hündür mərtəbəli yaşayış binasında super remontlu 3 otaqlı mənzil 1 kvadrat metri düşür 730 manata. Qanunu 3 otaqlı mənzildir. Hal-hazırda təmir işləri gedir. Gördüyünüz kimi döşəmə parketdir, palıt parket. Tam olaraq mənzillə yaxından tanış edəcəm sizi. Gördüyünüz kimi tavan hissəsində figurlarla işlənilib, gizli işıqlarla. Kupça alınıb hazır vəziyyətdə əldədir. Bina tam dolu yaşayışlı binadır. Qazı verilib, sənədləri hər biri qaydasında. Binada sigma liftlər, sürətli liftlər var. Yeraltı maşın dayanacağı var. Burada yerləşir yataq otaqlarından biri. Lazımı qədər iri ölçüdə yataq otağı var. Müştərinin zövquna uyğun. Deməli, burada divar kağızları seçilib alına bilər, qapılar qoyula bilər. Burada yerləşir digər bir yataq otağı, yəni mənzilin 3-cü otağı. Çox gözəl bir dəhliz hissəsi var, iri bir dəhlizi var, baxın, görürsünüz. Bir kvadrat metri 730 manata təklif olunur. İmumilikdə mənzilin ilkin qiyməti 87 min manatdır. 117 kvadrat metr ilkin qiyməti 87 min manatdır. Real alıcılara mümkün edilə biləcək qədər endirim də etmək mümkündür. Asma tavanla işlənilib. Arenda Nöqtaz kanalına abunə olunun. Hər gün belə gözəl mənzillərimiz satışa çıxanda ilk olaraq siz xəbərdar olun. İri bir hamam hissəsi var. Həqiqətən çox gözəl təmir işləri gedir. Baxın, görsünüz, mənzilin giriş qapısı hal-hazırda qoyulub. Bahalı qapı qoyulub burada. Ekrana görən nömrələrlə əlaqə saxlayın. Gələk yerindəcə baxağın qiymətində mümkün edilə biləcək qədər indirim etmək mümkündür. Hal-hazırda mətbəxi çəkib sizə göstərirəm. Gözəl bir mətbəxi var. Buradan da eyvana keçid qoyulub. Mənzildə 2 eyvan var. Kombi sistem çəkilib, yığılıb hazır vəziyyətdə. Qiymət 87 min manat. Bugünə bu qədər. Sağ olun, salamat qalın.